Salam uşaqlar. Bu dərsimizdə sizlərlə bugün keçirilən 1 mart tarixində OTK sınavının riyaziyyatçı olan izahına baxacaq. 11-ci siniflər üçün olan 31-ci sualda belə bir ifadə verib, bir sadələşdirin. Əvvəlcə bu mötərizələri vurub açaq. X-y kvadratına vuranda edir x-y kvadrat çıx x üstə gəl y-x kvadrat çıx y. Bölünsün x-y çıx 1 bərabərdir. Yuxarıda bu ifadələri bundan bunu bircə qruplaşdırsaq və x-y orta vuruq çıxarsaq nə yaranacaq? Burada y qalır, burada isə x qalır. Digər mənfi x və mənfi y-dən də mənfini qarşıya versə yerində x plus y qalır. Məxrəc olduğu kimi qalır, bərabərdir. Yuxarıdakı hər iki ifadədə fikir versiniz x plus y var. Bunu qarşıya çıxardıq orta vuruq kimi buradan. Yerində x-y qalır, burada da 1 qalır. Bölünsün x-y çıx 1. Bunlar ixtisar gedir, nə qalır? Cavab x plus y. D variantı. Keçirik 32-ci suala. 32-ci sualda deyir ki, tənliklər sistemindən x-y fərqini tapın. Belə edək, tənlikləri ikinci tənliyin hər tərəfini mənfi 2-yə vursaq, nə alacaq? Yuxarıdakı tənliyi olduğu kimi qalır. Aşağıda nə yaranır? Mənfi 2x minus 4y bərabərli mənfi 16. Buranı tərəf-tərəfə toplasaq bu sistemi x-lər islah olunar. Mənfi y bərabərli mənfi 9. Y bərabər 9 alarıq. Gedib y burada yerinə yazsaq tənlikdə olur x 9 yerinə yanında 2 dənə 9-un 18 bərabərli 8. Buranı x alırıq mənfi 10. Soruşulan ifadədə yerinə yazsaq, mənfi 10 çıx, y-də 9-a bərabərdir, cavab mənfi 19 eləyər. Keçid alırıq 33-cü suala. Funksiyanın qrafiki verilib, deyir, absis oxunu bu nöqtələrdə kəsir, artma aralığını tapın. Fikir verirsə, artma aralığı funksiya hara qədər artır? Təpə nöqtənin x-nə qədər, düzdürmü? Təpə nöqtənin x-i bilirsiniz ki, nədir? M-dir. M-ə qədər artır. Ona görə m tapsaq, məsələ həll olunur. M-də tapmaq üçün bilirsiniz ki, burada x1, x2 köklər məlumdur. M bərabərdir, köklərin cəmi bölü 2-dir. Yəni, mənfi 1 üstə gəl 5 bölü 2 nə eləyir? 2. Deməli, mənfi sonsuzluqdan 2-yə qədər 2 də daxil olmalı. Bu funksiya nə edir? Artır. Cavab Y variantı. Keçid alaraq növbət sualı. Ədədin kəsr hissəsi soruşulur. Bilirsiniz ki, ədədin kəsr hissəsini tapmaq üçün nə edirik? Özündən tam hissəni çıxırıq. Deməli, bizə bu ifadənin həm də ədədin tam hissəsi də lazımdır. Ona görə gəl tam hissəsini tapaq. Bərabərdir. Kök 17-dən təxminən nə çıxır kök? 4 tam nə qədərsə çıxır. 4 tam nə qədərdən 3'ü çıxanda qalır 1 tam nə qədər. Bunun tam hissəsi nə edib? 1. İndi kök 17 çıx 4-ün kəsr hissəsini tapa bilərik. Bərabərdir. Ədədin özündən, kök 17 çıxaq 3-də üzürsün. Ədədin özündən tam hissəsini, yəni 1-i çıxırıq. Nəticə nə edir? Kök 17 çıxaq 4. Cavab A variantı. Keçirik 35-ci suala. 35-ci sualda ifadəni sadələşdirin deyil. Yuxarıda 1 çıx i verilib. Sağda 1 çıx i üstü 7 verilib. I üstü 7 uşaqları. I üstü 4, 1 üstü 2 vur, i kubudur. I üstü 4, 1 elədiyi üçün onu atırıq. I kubuda i kvadrat vur, i deməkdir deyə mənfi i eləyir bunun cavabı. I kvadrat mənfi. Yəni, x-a konkret yerinə yazsa, burada bir mənfi var, bir də mənfi i, müsbət i eləyir. Məxrəcdə 1 çıxaq i üstü 10-dur. I üstü 10-da bilirsiniz ki, i üstü 8 vur, i kvadrat elədiyi üçün bu 1 eləyir. Burada qalır mənfi 1. Gətirib yerinə yazsaq mənfi 1-i, burada plus 1 yaranır. Vuraq. I üstü 4 özə 1 elədiyi üçün 1 üstə 1 bura nə eləyir? 2 eləyir. Yuxarıdakı ifadə müxtəsər vurma düsturuna görə 1 çıx i kvadrat, aşağıda da 4 alınır. I kvadrat mənfi 1-i yerinə yazsaq, bura 2 yaranır, burada 4. Cavab eləyir 2-də 1. Keçir alırıq 36-cı suala. A və B çoxluqları üçün NA verilib, MB verilib, B də A-nın ad çoxluğudur. Bilirsiniz ki, B A-nın ad çoxluqsa bu ifadəni belə qurmalıyıq, bu Venn diaqramı. NA birləşir B. A ilə B-nin birləşməsi bizə nəyi verir burada? Elə A-nı verir, düzdür?
A-la B-nin kəsişməsi nəyə verir? B-ni verir. Yəni qısa konkret biz NA plus MB-ni tapmalıyıq. Yəni, NA 7-dir, MB də 4 olduğu üçün cavab 11 eləyəcək. Keçsəlıq 37-ci suala. 37-ci sualda düz bucaqlı üst bucaq verilib. B bucağı 90-dır. Təxmini belə çəkək. AC tərəfi istənir bizdən. BC-yə 12 veriblər. A nöqtəsinin koordinatları 2 -1-dir. Biraz şərti olaraq burada yazaq. B də -1, 3-dür. Deməli, bu düz bucaqlı üst bucağın bu katetini bilsəm, bu hissəni bilsəm, Fagorla AC-ni tapa bilərəm. Düzdürmü? AC-ni istəyir. AB-ni də tapmaq üçün bilirsiniz ki, 2 nöqtə arasında məsafə düsturundan istifadə etməklə tapa bilərik. 2 nöqtə arasında məsafə düsturuna görə necədir məsafə düsturu? X2 çıx x1-in kvadratı kök altında. Üstəgəl y2 çıx y1-in kvadratı. 2-də -1 çıxanda neçə eləyir? 2-də -1 çıxanda 3 eləyir. Kvadrat olur 9. -1-dən də 3-ü çıxanda -4 eləyir. Kvadratı 16 olur ki, bundan da 5 çıxır. Yəni bu katet 5-dir. Onda AC-yə Pifagor ədədlərinə görə neçə qalacaq? 13 qalacaq. 12-in kvadratı üstə 5-in kvadratı 13 eləyəcək. Keçid alırıq növbəti suala. Otuz 8-ci sualda sinus alfanı verib tangens kvadrat alfanı istəyir. Bunu üç bucaqla yazsaq, düz bucaq üç bucaqla daha rahat başa gələr. Bura alfa yazsam, bilirsiniz ki, sinus alfanın tərifi nədir? Qarşı katet bölü hipotenuz. Bura 1, bura 3 götürə bilərik. Düzdür, 1K, 3K deməli, nəsə mütənasiblikdir. Amma nisbət olduğu üçün yenə nisbət tapacaq deyə, yəni 1, 3 qəbul edə bilərik. Bu kateti tapsam, x kvadrat bərabər olur. Pifagor teoremi deyir, 3-ün kvadratı çıx 1-in kvadratı neçə eləyir? 8. Və bilirsiniz ki, tangens alfa nəyə bərabərdir? Qarşı katet böl bitişik katet. İndi burada kvadratı 8 isə özü də kök 8 olur da. Qarşı katet 1-dir, bitişik katet kök 8-dir. Tangens alfa budur. Bizdən kvadratın istədiyinə görə nə eləyəcək? Cavab kvadratı 8-də verir. C variantı. Keçid alıq 39-cu suala. Bizə bu ifadə verilib, deyir, tənliyi həll elə. 2 tangens alfa bölünsün 1 çıx tangens kvadrat alfa nə deməkdir? Tangens 2 alfa deməkdir. Tangens 2x-in orada x veriblər. Bərabərdir 1. Tangens 2x bərabərdir 1 tapmaq üçün bilirsiniz ki, 2x bərabərdir arctangens A plus pi k. Yəni arctangens 1-də də nə alır? Pi böl 4 alır. Üstəcə pi k. X-i tapmaq üçün hər tərəfi 2-yə bölürük. Olur pi böl 8 plus pi k böl 2. Cavab və k da z-ə daxildir. B variantı. Keçsəlıq növbəti 40-cı suala. Deyir ki, oturacağın radisi 4 ilə konusun yan səthinin sahəsi 36 pi kvadrat santimetr olarsa doğranın uzunluğunu tapın. Bilirsiniz ki, konusun yan səthinin sahə düsturu nədir? Pi RL, düzdürmü? Pi RL bərabərdir 36 pi. R var. Pi vur 4 vur L bərabərdir 36 pi. Buradan L bərabər nə alırsan? 9. Cavab B variantı. 41-ci sualda fikir verirsə, deyir ki, 340 neçədir? 3 rəqəmlərdə 3-ə tam bölünürsə, A-la böyük qiymətini tapın. Bilirsiniz ki, 3-ə bölünməsi üçün rəqəmlər cəmi 3-ə bölünməlidir. 3-4 7 edir. 7-nin üstə nə gəlsə 3-ə bölünər, ən böyük rəqəm. Ən böyük rəqəm 9-u ödəmir, 8 amma ödəyir. 7-nin 8, 15 eləyir. Ona görə 3-ə tam bölünəcək, cavab 8 olur. Keçid alıq növbəti suala. Çevrə verilib, bucaq A 40 dərəcədir. PC toxunandır. Və bizdən bucaq C-ni istəyir buranı, alfanı. Bilirsiniz ki, bura 40 dərəcədirsə, bu qövs nə qədər eləyir? 80 dərəcə. Və bu da ümumi bu qövs, ştrixlənmiş qövs 180 olduğuna görə. Bura 80-dirsə, bu hissəyə nə qalır? 100 dərəcə qalır. Bu alfanı tapmaq üçün bilirik ki, bu qayda belədir ki, 100-dən 80 çıxıb, qarşı qövslərdə 100-dən 80 çıxıb 2-yə bölürük. 10 dərəcə ilə. Keçid alıq növbəti suala. Qırxıncı sualda deyir ki, DY paraleldir
BS. AD 3'tür, verilib hər şey üstünə yazıblar, BS tərəfinin uzunluğunu soruşur. Bilirsiniz ki, uşaqlar, oxşarlıqdan çıxan nəticəyə görə 2 bölü x bərabərdir 3 bölü ümumi, yəni 9-dur. Buradan 3x bərabər alırıq 18, x-i də alırıq neçə? 6. Cavab D. 44-cü suala baxaq. ABC üçbucağı verilib, CD mediandır. A, B, C. CD medianısa tərəfi neynəyəcək? Yarı böləcək. Və M nöqtəsi medianların kəsişmə nöqtəsidir. Belə çıxır ki, digər medianları çəksək biz. BMD neynirlər? Kəsişirlər. Və SBMD 5'dir. BMD haradır? Bu hissə sahəsi 5'dir. Əgər o 5'dirsə, bu da 5'dir, bu da 5'dir, bu da hamısı 5 olur. Və ABC üçbucağın sahəsi lazımdır. 6 dənə 5 neçə eləyəcək? Cavab 30. Növbəti suala keçək. 45-ci sualda belə bir şəkil verilib və radius 10'dur. Çevrədə CY toxunandır, CA kəsəndir, OD perpendikulyardır, YC OD-yə paraleldir və OD 8'dir. Olarsa BC-ni soruşur. BC bu kiçik hissə var burada. Bu hissəni soruşur bizdən. Uşaqlar, əgər radius 10'dursa, bura 10 yazsam, bura neçə qalacaq? Pifagor teoreminə görə 6. Onda DB də 6 olacaq. Çünki bilirik ki, mərkəzdən və tərəf çəkilən perpendikulyar onu yarı bölür. İndi fikir versə, bunu çəksəm, bu da radiusdur da, bu da 10'dur. Belə çıxır ki, BC neçə qalır? 4. Çünki bura 10'dursa, BC də 10 eləməlidir. Burası 6'dırsa, B-yə qədər, BC onda 4 eləyəcək. Cavab 4'dür yəni. Keçid alırıq 46-cı suala. 46-cı sualda ABC ardıcıl tək ədədlərdir deyir. Bu formada verilibdir, ifadənin ədədi qiymətini tapın. Əgər bunlar tək ədədlərsə, bilirsiniz ki, tək ədədlər, ardıcıl tək ədədlər 2 vahid fərqlənir. Yəni bunların arasında nə qədər fərq var? 2 vahid. Burada da 2 vahiddir. C ilə A-nın arasında nə qədər fərq var? 4 vahid. Gəlib yerinə yazsaq burada. A çıx B. A-dan B-yə çıxanda fikir mənfi 2 qalır. Moduldan nə çıxacaq? 2. C çıx A. C-dən A-nın çıxanda neçə qalır? 4 qalır. B-dən C-ni çıxanda fikir B çıx C. B C-dən balaca olduğu üçün mənfi 2 eləyir, amma yenə 2 çıxır, cavab neçə eləyir? 8. Keçid alıq növbəti 47-ci suala. Bilirsiniz ki, bərabərsizləri həll eləmək üçün biz ədəd oxu çəkirik. Bu kökləri 1 ilə 5'dir, bunun sıfırları qeyd eləyirik. Və 5'dən sağa, mənfi 1 ilə 5'in arasında, bir də 1'dən sol tərəfdə 3 dənə hissədə buna nümunə ədədlər verib işarələri təyin edir burada. 5'dən sağa bir ədəd götürəndə, məsələn 100, gətirib x-in yerinə yazsam, necə ifadə edir? Mənfi edir cavabı. 1 ilə 5'in arasında ədəd götürüb yerinə yazsaq, müsbət, burada mənfi olacaq. Bizə böyük sıfır hissə lazımdır. Böyük sıfır hissə 1-5 aralığıdır. Və bunu ödəyən tam ədədlərin cəmi 2'dir, 3'dür, 4'dür. Neçə eləyir cavab? 9. Keçid alıq 48-ci suala. 125 5'in bilirsiniz ki, kubudur. Onun da üzərində nə var? Loqaritm 5 əsasən x var. Bərabərdə 64. Bu üstlər vurulur deyə 3'ü vururuq. Loqaritm 5 əsasən x-a bərabərdə 64. 3'ü bilirsiniz ki, loqaritmin x-in üstünə qaldıra bilərik. Onda olacaq 5 üssü 5 əsasən x kubu bərabərdə 64. Buradan 5'lər getsə x kubu bərabərdə 64. X alırıq neçə? 4. Növbəti suala keçirik. Piramidanın oturacağı katetlər 9, 10 düzbucaqlı üçbucaqdır. Piramidanın həzmi 120 olarsa onun hündürlüyünü tapın. Bilirsiniz ki, piramidanın həzmi necə tapılır? 3'də 1, S oturacaq, vur, H. Neçədir cavab? 120. S oturacaq da düzbucaqlı üçbucağın sahəsi oturacaq düzbucaqlı üçbucaqda katetlər arasının yarısıdır deyə 9 vur 10 bölü 2 kimi tapılacaq katetlər. Vur H bərabərdir 120. Buradan 10 ilə 120 çıxsaydı burada 12 qalır. 3 ilə də 9 gedir 3 qalır. Yəni 2'də 3H bərabərdir 12. H-ı neçə alırıq? 8. Növbəti suala keçirik. 50-ci sualda deyir ki,
Üstüne yazıb bütün ölçülər. Deyir ki, BDS üçbucağının sahəsini tapın. BDS yəni bu hissə. Üçbucağın sahəsini tapmaq üçün nə etməliyik? Hündürlüyü çəkirik. Və bu düzbucaqlı üçbucaqdan görünür ki, 30 dərəcə qarşısında duran kadir 8-in, yəni hipotenuzun yarısı. Bura neçə olur? Hündürlük 4 olur. S bərabərdir 2-də 1 AH düsturuna görə 2-də 1 vur 5 vur 4 BDS üçbucağın sahəsini verəcək bizə. Cavab neçə eləyəcək? 10. Keçirik 51-ci suala. 51-ci sualda yaşlar nisbəti 5-də 3 olan 2 qardaşın 6 il sonraki yaşlar nisbəti 4-də 3 olacaq. Və biz götürürük birinci, ikinci qardaş. 3x, 5x, 5-də 3 yaşlar nisbəti. 6 il sonra bunların yaşları nə olacaq? 3x plus 6 bunda olacaq, 5x plus 6 da bunda olacaq. Və bu nisbət 4-də 3-ə bərabərdir. Yəni bunları bölsək bir-birinə nə eləyir? Cavab 4-də 3. Bu tənasübü həll eləyək. 15x plus 18 bərabər 12x üstə gəl 24. Buradan 3x bərabər alırıq 6, x bərabər neçə eləyir? 2. Gəlib 2-ni yerinə yazsaq, 3 dənə 2, 6, 5 dəfə 2, 10. Hal-hazırki yaşlar bunlardır və cəmin istəyir deyə cavab nə olur? Toplayırıq 16. Keçirik 52-ci suala. 52-ci sualda söhbət ədədi silsilədən gedir. Və silsilənin 11-ci həddən tap. Fikir versə, S10 çıx S9 bilirsinizsə bizə nəyi verir? A10'u verir. Yəni AN bərabərdir SN çıx 1 düsturuna görə S10 çıx S9 nəyi verəcək? A10'u verəcək. S12 çıx S11 bizə nəyi verir? A12'ni verir 10. 11-ci ədəd tapmaq üçün bilirsiniz ki, ədədi silsilədə ortada duran hədd özündən en uzaqda duran hədlərin cəminin yarısıdır. Yəni 11 10 ilə 12'nin arasında deyil, toplayıb 2-yə bölürük. 16 üstə gəl 10 böl 2. Neçə eləyir cavab? 13. Keç Allah növbət suala. 53-cü sualda belə bir düzbucaqlı verilib. Bizə deyir ki, bilirsiniz də bu 4 hissə bir-birinə bərabərdir. Bizə deyir ki, OC 3x plus 1'dir. OD 5x çıx 7'dir. Və CD də 10'dur. Düzbucağının perimetrini istəyir. Yəni düzbucağının uzunluğunu tapsam, məsələ həll olur. Bu 4 hissə bərabər olduğu üçün 5x çıx 7, 3x plus 1'ə nə olacaq? Bərabər olacaq. Buradan 2x bərabər 8 alırıq, eksi də 4 alırıq. Gətirib 4'ü yerinə yazsaq, üstünə 4, 12 üstünə 1, bura neçə eləyir? 13. Əgər ora 13'dürsə, burada 13'dür. Nəticədə diagonal neçə eləyir? 26 eləyir. Fagor teoremine görə AD kvadratı bərabər olur 26'nın kvadratından 10'un kvadratını nə edirik? Çıxırıq. Və 676'dan 100 çıxanda 576 qalır. AD deyir 24. İndi perimetri tapa bilərik. P bərabərdir 2 vur A plus B 10 plus 24. 2 vur A 34. Neçə edir cavab? 68. Kesalıq 54-cü sualı. 54-cü sualda ilk 12 natural ədədlə nömrələnmiş 12 kartın olduğu qutudan təsadüfən 2 kart çıxarılır. Çıxarılan birinci kartdakı ədədin sadə, ikinci kartdakı ədədin isə 4'ə bölünən ədəd olması hadisəsinin ehtimalını tapın. Deməli, ilk 12 ədəddən sadələr hansıdır? 2, 3, 5, 7, 11. Və 4'ə bölünənlər hansıdır? 4, 8, 12. Belə çıxır ki, birinci kartdakı ədədin sadə olması ehtimalı nə edəcək? 12'də 5 vuraq. Kartın biri çıxıb deyə yerdə 11 kart qalır. İkinci ədəd isə 4'ə bölünən ədəd olsun. Bu da neçədir? 3'lü sayı. Və bu ədədlər vuranda nə eləyir? 44'də 5. Keçirik 55-ci suala. İclas zamanı oturacaqların 20%'i doludur. İclas zalındakı oturacaqların 20%'i doludur. Zala 96 nəfər gəldikdən sonra oturacaqların 60%'i dolarsa, zaldakı oturacaqların ümumi sayını tapın. Fikir verirsinizsə 96 nəfər gələndə 20%'dən 60 nəfərə qalxır faiz. Ona belə çıxır ki 40% 96 nəfərdir. 96 oturacaq eləyir. Bizdən ümumi sayı istədiyinə görə 100%'ə də götürək x. Tənasübü həll edirik. 40x bərabərdir 96 vur 100.
10'a ixtisar gedir bunlar. 4 ilə də 96 ixtisar edir. Bura qalar 24. X bərabər alırıq 240 oturacaq. Ümumi oturacaq sayı nə olur? Ümumi sayı 240. Bu sonuncu sual idi. Uşaqlar, növbəti dərslərdə görüşərik.